Çox yaşlı insanlarda beyin funksiyalarını yaxşılaşdıran və gücləndirən üsullar açıqlanıb. Çox yaşlı insan dedikdə, tibb aləmində beyni bədənindən daha sürətlə yaşlananlar başa düşülür. Amerikalı alimlər bu cür beyin idarə etmə sistemi vaxtından əvvəl yaşlanan insanlara bir sıra məşğələləri məsləhət görür. Piyada gəzmək və kognitiv məşğələlər, məsələn, krossword həll etmək, qısa şeirlər əzbərləmək, mahnıların sözlərini öyrənib oxumaq, riyazi misalları kalkulyatorsuz həll etmək, yeni hobbi ilə məşğul olmaq, keçmişlə bağlı hər hansı bir günü xatırlayıb, onun bütün detallarını ətrafdakı əşyaların təfərrüatı ilə yada salmağa səy göstərmək, bir neçə dəfə oxuduğunuz mətni, kitabı və ya telefonu çevirib tərsini oxumaq. Bununla yanaşı, əlbəttə ki, mütəmadi olaraq həkim müayinəsində olmaq çox vacibdir, çünki istənilən xəstəliyin erkən mərhələsində onunla mübarizəyə başlamaq daha asan və maddi cəhətdən daha sərfəlidir. Beyninizi məşq etmək bədəninizi məşq etmək qədər əhəmiyyətlidir, çünki insan yaddaşı bir çox cəhətdən əzələlərə bənzəyir. Əgər onun sistemli çalışmaq üçün səy göstərməsək, tez zəifləyir və funksiyaları sıradan çıxır. Sistemli məşq onu əla vəziyyətdə saxlayır. Bu yaşlı insanlar üçün qocalıq demans riskini minimuma endirmək üçün xüsusilə vacibdir. Yaddaş üçün məşqlər Alzheimer xəstələri üçün də çox vacibdir.